Hər vaxtınız xeyir, dəyərli Dost TV izləyiciləri. Bilirik ki, vətəndaşlara xidmət göstərən qurumların fəaliyyətinin əsas istiqamətlərindən biri də vətəndaş müraciətlərinin qəbul edilməsi, araşdırılması və cavablandırılmasıdır. Biz də xidmətinizdə ilk veriliş olaraq Nazirliyin tabeliyində olan Dövlət Sosial Müdafiə Fondunun qəbul mərkəzinin qonağıyıq və burada vətəndaşlara hansı xidmətlər göstərilir, onların müraciətləri əsasən nə ilə bağlıdır və bu kimi digər məsələlərlə bağlı məlumatları sizə təqdim edəcəyik. Gözünüz bizdə olsun. Salam, xoş gördük. Xoş gördük. Necəsiniz? İşləriniz? Çox sağ olun, yaxşıdır. Siz necəsiniz? Çox sağ olun. Buyurun. Vətəndaşların qəbulu bilirik ki, çox məsuliyyətli bir işdir və Dövlət Sosial Müdafiə Fondunun qəbul mərkəzində bu iş hansı prinsiplər əsasında qurulur? Belə deyim də, biz hal-hazırda aparatın qəbul mərkəzindəyik və bura ilk növbədə vətəndaş yaxınlaşır və yaxınlaşdıqda burada bizim məlumat masamız var, gördüyünüz kimi. Məlumat masasına vətəndaş yaxınlaşır, müraciəti nədirsə, müraciətini bildirir. Məlumat masamızın əməkdaşları tərəfindən vətəndaş dinlənilir, ətraflı şəkildə tam olaraq istiqaməti nədirsə, o istiqamət üzrə artıq növbə verilir. O növbə verildikdən sonra vətəndaş orada bizim monitorumuz var. Monitorda növbəsini gözləyir. Növbəsi artıq çatdıqda bizim ümumilikdə 8 masamız var. Bu 8 masada hansı xidmətlər var onu bildirmək istəyirəm sizə. Biz burada pensiya, ünvanlı sosial yardım, sosial müavinətlər, prezident təqaüdü, dövlət icbari şəxs sığorta və fərdi sot üzrə xidmətlər göstəririk. Dediyim kimi, vətəndaş növbəsini alır, artıq növbəsi çatdıqda yaxınlaşır bizim operatorlara. Operatorlara yaxınlaşdıqda onlar istiqaməti tam şəkildə dinləyirlər. Əgər mümkündürsə, oradaca vətəndaşın, məsələn, qanunvericilik izah olunasıdırsa və yaxud da hər hansı bir məsələsini yerində cavablamaq mümkündürsə, cavablayırlar və vətəndaşın bütün müraciəti həll olur, orada bitir. Və digər bir halda vətəndaşın ola bilir ki, sənədi olur, yəni hər hansı bir müraciəti olur ki, orada həll ola bilmir və hər hansı bir quruma göndərilməli olur, müvafiq departamentlərə göndərilə bilir. Bu halda artıq vətəndaşın müraciətini biz yönləndiririk müvafiq o departamentlərə və yaxud da müvafiq bizim tabeliyimizdə olan qurumlara. Orada baxırlar məsələyə, araşdırırlar məsələni. Vətəndaş müraciətləri haqqında qanuna əsasən 15 iş günü ərzində vətəndaşın müraciətini cavablandırırlar. Olmuş ola bilər ki, bəzi xüsusi hallar olanda hansısa qurumdan sorğu ediriksə, belə hallar olarkən 15 gün ərzində cavablandırılmaya bilir. Onda da bu haqda vətəndaşa məlumat bildirərəkdən, yəni biz müəyyən qədər gec cavab verə bilirik, amma əsasən 15 iş günü və yaxud da hətta daha tez bağlayırıq sorğumuzu. Aparatın qəbul mərkəzinə gün ərzində neçə vətəndaş müraciət edir? Belə deyim, bizim aparatın qəbul mərkəzinə gün ərzində 80-100 nəfər arası ortalama olaraq götürsə, vətəndaş müraciət edir və hər birini də çalışırıq maksimum şəkildə məmnun yola salaq, belə deyim. Gün ərzində dedik 80 və 100 arası müraciət daxil olur və təxminən müraciətlər arasında ən çox hansı istiqamətlərdə artım müşahidə olunur və yaxud da müraciətlər daha çox hansı istiqamətlərdədir? Belə deyim də, bu gün ərzində gələn vətəndaşlardan asılıdır müəyyən qədər. Çünki vətəndaşlar bizdə dinamika dəyişir. Bəzən olur ki, əmək pensiyasından bağlı çox müraciətimiz olur. Bəzən olur ki, fərdi sotla bağlı müraciətlər sayında çoxluq təşkil edir. Yəni, bu dəyişdiyinə görə tam bir statistika deyə bilməyəcəm sizə. Amma ortalama olaraq deyə bilərəm ki, ümumilikdə demək olar ki, bərabər paylanır müraciətlər. Yəni. Biz aparatda vətəndaş qəbulundan danışdıq və bilirik ki, Dövlət Sosial Müdafiə Fondu bütün ölkə xidmət göstərən bir qurumdur və ölkə ərazisində vətəndaş qəbulları necə həyata keçirilir? Bizim, bəli, düzgün vurğuladınız. Bizim tabeliyimizdə olan mərkəzi filiallar var və yerli qurumlarımız, regional filiallarımız var və hər bir regional filialın özünün qəbul şöbələri də var. Və hər birində biz ümumiyyətlə bütün ölkə üzrə əlçatan olmağa çalışırıq ki, yəni vətəndaş hər hansı bir müraciəti varsa, təbii ki, o məmnun qalması üçün
Bakıya gəlmək məcburiyyətində deyirlər. Biz ona görə maksimum əlçatan olmağa çalışırıq ki, regiona yaxınlaşır vətəndaş. Orada da bizim eyni cür, eyni istiqamətdə fəaliyyət göstərən qəbul mərkəzlərimiz var. Vətəndaşın artıq müraciətini gedir, orada cavablandırılır və eyni bu aparatın qəbul mərkəzində görülən proseslər, məsələn, müvafiq izahat verilməsi və yaxud da yönləndirmələr orada həyata keçirilir və biz də onlarla paralel olaraq, yəni mərkəzləşdirilmiş bir sistem kimi fəaliyyət göstərdikdə, yəni buradan idarə olunur, amma hər yerdə elə bir ki, işləmə mexanizması eynidir, belə deyim. Bir sözlə vətəndaş məmnunluğu üçün bütün belə deyək də şərait yaradılır. Bəli, yəni bizim onsuz da prioritet, xidmət sektorunda işlədiyimizə görə ilk prioritetimiz vətəndaş məmnunluğudur. Onu təmin eləməmiş, yəni heç bir vətəndaşı göndərmirik də, belə deyim, maksimum şəkildə ona köməklik göstərməyə çalışırıq. Beş uşaqlı ailəyik, ailədə də 7 nəfərdən ibarətdir ailəmiz. Uzun müddətdir sosial yardım alırdıq. Bu ildə yenə təkrar müraciət etdik. Müraciətimizə müsbət rəy verildi. Bunun üçün də öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Hazırda vətəndaşlardan birinin yanındayıq, onun da fikirlərini və müraciətinin nə ilə bağlı olduğunu soruşacağıq. Salam, hər vaxtınız xeyir. Salam. Nə ilə bağlı müraciət eləmisiniz? Sosial yardımla. Ümumiyyətlə, ilk müraciətinizdirmi? Biraz ətraflı məlumat verərdiniz. Yox, bir-iki dəfə müraciət eləmişəm. Cüzi problemlərə görə, səhvliklər, öz səhvliklərimə görə hər dəfə yəni atqaz gəlibdi. Növbət dəfə də xanımlara yaxınlaşdım. Keçən səfər gəlmişdim. Soruşdum, məsləhət aldım. Dedim, nətər eləsəm düzgündür. Sağ olsunlar, köməklik elədilər. Yenidən vurmuşam. İndi də yenə gəldim ki, görüm heç bir problem yoxdur ki. İndi onun əsas səbəbinə görə gəlmişəm. İnşallah. İndi gözləyirsiniz. İndi gözləyirəm mən. İnşallah xeyirlisi olsun. Sağ olun. Uğurlar. Sağ olun, çox sağ olun. Vətəndaşları qəbul etdikdə biz onların hüquqlarını, yəni onlara izah edirik. Çalışırıq ki, vətəndaşların məmnunluğunu burada təmin edək. Sosial yardımla bağlı müraciətim olub 2 dəfə, yəni hər ikisinə də razı qalmışam. İndi də təyinatla bağlı müraciət elədim, yəni yerində həll olundu. Bir daha minnətdarlığımı bildirirəm müəllim. Çox sağ olun, çox razı qaldım sizdən. Əlbəttə mən bu işə görə çox əziyyət çəkirdim. Mən sonra dedilər ki, siz bu fonda müraciət eləyin. Həqiqətən mən fonda müraciət elədim və onun bəhrəsində gördüm. Sosial Müdafiə Fonduna müraciət elədim. Pensiya sənədində çatışmamazlıqla əlaqədar. Sağ olsunlar, məni yaxşı qarşıladılar və həmin sənədin tapılmasına mənə yaxından kömək elədilər. Vətəndaşların qəbulu departamentində hazırda proses gedir və biz də yaxınlaşaraq canlı vətəndaşlardan fikirlərini öyrənmək istəyirik. Salam əleykum, özünüzü təqdim edin. Vətən mühafizəsi iştirakçısı, ehtiyatlı olan Hərbi Hava Qüvvələri Polkovnik Leytenantı Hüseyn Babaşov. Müraciətiniz nə ilə bağlıdır? Ümumiyyətlə, belə deyək, xidmət səviyyəsinə razısınızmı? Cənab Prezidentin 2021-ci ildə sərəncamı ilə Vətən müharibəsi iştirakçılarına veriləcək təqaüdlə bağlı idi. Ailə vəziyyətinə qədər tam ödənilməsini xahiş etmişdim. Müraciətimə baxdılar, qəbul edilər və əllərindən gələn köməkliyi əsirgəməyəcəyinə söz verdilər. Yəni nəticədən razısınız? Əlbəttə. Və kollektivə, bütün kollektivə təşəkkürümü bildirirəm. Oldu, çox sağ olun, təşəkkürlər olurlar sizə. Daha bir vətəndaşımıza yaxınlaşırıq, görək o göstərilən xidmətlərdən razıdırmı? Salam, hər vaxtınız xeyir, özünüzü təqdim edin. Hər vaxtın xeyir oğlum. Mən Həsənova Banu Çiçək Yaşar qızı. Oğlum ailə başçısını itirdiyinə görə, özü də 50 olduğu üçün 5 il müddətində həmişə bu idarəyə gəlib, sosial yardımla bağlı müraciət etmişəm. Müraciət etdiyim zaman da hər şey öz qaydasında olaraq 8 nəfərdən ibarət ailə üzvlərimiz var. Gəlinim
2020-də rəhmətə gedibdi. O vaxtdan da bəri biz müavinətlə dolanırıq. Bir də özümün pensiyamdır. Oğlum da pensiyalı, 2-ci qrup əlildir. Çox sağ olsunlar. 5 il müddətində hər ay, indi də gəlmişdim ki, görüm vaxtım ha vaxt tamam olur. Dedim martın 3-də gəl sənədləri təqdim elə, yenə davam eləyərik. Müavinətlə bağlı. Çox təşəkkür edirəm dövlətimizə də, işçilərə də. Həmişə xoş qayıdıb getmişəm. Təşəkkür edirəm, Allah can sağlığı Sizə də versin. təşəkkür edirəm, çox sağ olun. Salam aleyküm, hər vaxtınız xeyir. Müraciətiniz nə ilə bağlıdır? Sosial yardımla bağlı. İlk müraciətinizdir, yoxsa biraz məlumat verərsiniz? Olubdu, sənədlə bağlı problemlər çıxıbdı. Sənədini getirdim, düzəldik elədik, indi düzəldi. İndi müraciət elədim, düzəldi. Dövlət Sosial Müdafiə Fondu 19 regional filial, 34 qəbul şöbəsi olmaqla toplam 53 regional filialda, baş şəhərində isə xüsusi şirkətlərlə təyinat sosial mərkəzi filial, sosial sığorta və fərdi sosial mərkəzi filial və aparatın qəbul mərkəzində vətəndaşlara xidmət göstərir. 2024-cü il ərzində fondun rəhbər vəzifəli şəxsləri tərəfindən 1800-ə yaxın, fondun aparatın qəbul mərkəzində 20 minə yaxın, mərkəzi filiallarda 48 minə yaxın və regional filiallarda 460 minə yaxın vətəndaş olmaqla toplam 530 minə yaxın vətəndaşa xidmət göstərmişdir. Eyni zamanda 2025-ci ilin yanvar və fevral aylarında da müvafiq olaraq 48 min və 47 minə yaxın vətəndaşlara xidmət göstərmişdir. Bu müraciətlərin böyük əksəriyyəti əmək pensiyaları, sosial müavinətlər və ümumi dövlət sosial yardımı ilə əlaqədar olmuşdur. Apardığımız monitorinqlər nəticəsində məmnunluq səviyyəsinin 95%-dən yuxarı olduğu görülmüşdür. Ümumiyyətlə, qeyd etmək istərdim ki, rəhbər şəxslərin qəbul qrafiki, yəni günləri və saatları barədə məlumatlar Dövlət Sosial Müdafiə Fondunun rəsmi internet səhifəsində əks olunmuşdur. Vətəndaşlar qəbul qrafiki ilə oradan tanış ola bilərlər. Əlavə olaraq isə qəbula yazılmaq üçün 142 çağrı mərkəzinə zəng edə bilərlər və yaxud fondun regional filiallarında qəbul şöbələrinə, eləcə də fondun aparatının qəbul şöbəsinə birbaşa olaraq müraciət edə bilərlər. Həmçinin Dövlət Sosial Müdafiə Fondunun rəsmi internet səhifəsində müraciət bölməsinin qəbula yazıl pəncərəsindən istifadə etməklə qəbullar üçün onlayn qeydiyyatdan keçə bilərlər. Və bildirmək istəyərdim ki, vətəndaş qəbulunun növbəli şəkildə həyata keçirilməsini nəzərə alaraq vətəndaşların əvvəlcədən qəbul üçün qeydiyyatdan keçmələri tövsiyə olunur. Qəbul qrafikinə uyğun olaraq fondun aparatı, mərkəzi filialları, regional filiallarında rəhbər şəxslərin növbəli qaydası əsasında vətəndaşlarla qəbul həyata keçirilir. Qəbullar həm əyani, həm də video qəbul şəklində təşkil oluna bilər. Vətəndaşlar əvvəlcədən müəyyən olunmuş saatlarda növbəlik qaydası əsasında qəbula dəvət olunur və qəbulda iştirakları təmin olunur. Bakı və yaxın ətraf ərazilərdə yaşayan vətəndaşlar üçün qəbullar əyani, regionlarda yaşayan vətəndaşlar üçün isə video qəbul şəklində təşkil olunur. Belə ki, regionlarda yaşayan vətəndaşlar yaşadıkları rayon üzrə fondun qəbul şöbəsinə dəvət olunurlar və orada da bizim əməkdaşların dəstəyi ilə fondun aparatının rəhbər şəxslərinin qəbulunda video qəbulları təşkil olunub iştirak edirlər. Problemlərinə baxılır, dinlənilir və müvafiq izahat və ya tapşırıq verilir. Bax belə, dəyərli Dost TV izləyiciləri, xidmətinizdəki verilişinin bu dəfəki buraxılışını Dövlət Sosial Müdafiə Fondunun qəbul mərkəzinin fəaliyyətinə həsr etdik. Əminəm ki, sizi maraqlandıran suallara da cavab tapa bildik. Növbəti buraxılışlarımızı izləməyi unutmayın. Hələlik.